Ermənistanın keçmiş prezidenti hazırda seçkilərə Ermənistan bloku ilə qatılan Robert Köçəryan seçicilərinə ağla sığmaz və revanşist vədlər verməkdə davam edir. Axarax xəbər verir ki, Köçəryan Hadrutu yenidən qaytaracağına böyük ölçüdə ümid etdiyini bildirib. Dilicanda seçicilərlə görüşdə Köçəryan iddia edib ki, Şuşanın da qaydadacağına qismən inanır. Onun arqumenti isə belədir: keçmiş və 1991-ci ildə Azərbaycan parlamentinin qərarı ilə ləğv edilən Dağlıq Qarabağ müxtar vilayətinin sərhədlinin bərpası ilə bu mümkündür. Köçərğan deyib ki, bu proses 2 il vaxt ala bilər. Ancaq belə bir ciddi danışıqlar üçün müttəfiqlərlə əlaqələri bərpa etmək lazımdır. Bunun ardından siz görəcəksiniz ki, bu məsələnin həlli mümkündür. Bu məsələni məndən yaxşı heç kim həll edə bilməz. Kocaryan davamında Rusiyadakı erməni biznesmenlərlə danışıqlar apardığını, ermənlərin Qarabağ'a köçürülməsi üçün tikinti işləri görəcəyini dəvətdib. O bildirib ki, bu işə Hayastanın fonundan 100 milyon dollar ayrılsa və kəndlər böyüdülə çoxsaylı evlər tikilə bilər. Qeyd edək ki, Kocaryan revanşist iddialarla seçkiyə girib və yenə də xalqı uçurma aparan vədlər verməklə məşğuldur işğalı davam etdirməyə çalışan köçəryan yeni reallıqları qəbul etməməklə faktiki olaraq Ermənistanın bir dövlət kimi varlığını artıq sual altına alır. Çünki bu işğalçı ünsür hələ də Türkiyənin artı regionda olduğunu, Azərbaycanın Qafqazın ən güclətli dövlətinə çevrildiyini və Rusiyanın Putin in simasında Bakı ilə ciddi müttəfiqlik əlaqələrinə malik olduğunu dərk etmir.